Əziz və hörmətli kanal izləyicilərimiz, Xırdalan şəhərində bir saylı orta məktəb növbəti yerləşən 4 mərtəbəli yeni tikili binanın 4-cü mərtəbəsində 146 kvadrat otaqdan ibarət mənzil satışa çıxıb. Bazar Store olan binanın üstündə belə deyək, həmin binanın altında Bazar Store yerləşir. Onun üstündə sonuncu mərtəbədir, mansard tiplidir. Sadəcə olaraq bu 146 kvadratlı 3 otaqdan ibarətdir. Amma arası bölünməyib, yəni açıq sahədir. Bax, göstərirəm sizə ümumi sahəni. Yəni istədiyiniz kimi, istədiyiniz ölçüdə bölmə imkanı var. Mənzil çıxarışlı mənzildir. Qaz, işıq, su, hər bir şey var. Çıxarış əldədir. 1 kvadrat metri 500 manat. Yəni bugünkü də belə deyək, bazar dəyərindən aşağı qiymətə satılır. Yəni real alıcıya qiymətdə razılaşmaq da olar hətta. Yəni bax göstərirəm bir daha. Yəni 3 otaqlı. O pəncərə yerlərindən bilinir ki, yəni buranın 3 otaqdır. Yəni 2 yataq otağı və bir qonaq otağı, bax bu hissə, 2 pəncərə olan hissə qonaq otağıdır, böyük bir qonaq otağı. Bu balkon olan hissə, pəncərə olan hissə bir yataq otağı, bu solda isə bir yataq otağı. Bu yuxarı hissədə kərpiclə bölünmüş hissədə, yəni mətbəxdir, mətbəxə aid olan hissədir. Yəni bu tərəfdə də bax görürsünüz, burada kanalizasiya xətti yerləşir. Yəni burada da hamam ayaqolu, yəni salmaq imkanı var. Yəni proyekti layihəsi də elədir. Sadəcə ara kəsmələr bölünməyib deyibə. Sahə ümumidə açıq sahədir. Mən sizə açıq sahə kimi təqdim edirəm ki, yəni maraqlananlar olsa, fikri ciddi olan şəxslər, yəni qeyd olunan nömrə ilə əlaqə saxlayıb, gəlib mənzilə baxış keçirdib, yerindəcə tanış ola bilərlər. Yəni bugünlük bu qədər. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın.